Мимо фамилии. Bu dəqiqələrdə Rusiya işğalçılarına aid daha bir döyüş təyyarəsi Ukrayna hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Nikolayev bölgəsində vurulan təyyarənin pilotu isə sağ olaraq ələ keçirilib. Просто сфоткай, напиши отмени. Мимо фамилии отчества. Какого? Какой части? 59882. Откуда сам родом? Прям родился родом? Да. Дальний Восток. Воинская часть где находится? На Украине. Спасибо.